Allah'a emanet olun. Hocam elim gel beri. Gel hocam. Gel. Hadi gel buraya. Gel buraya ben. Tamam sağ ol. Kim koltanı yoksa gelsin. Çıkan bak. Balamızın ziyaretindeyik. Tüm kent cemaati buradadır. İzdihamdır. Tüm şehir ataları buradadır. Allah Teala her birinin razı olsun. Allah Teala her birinin bu insanların bağlarının, kalan bağlarını selamat eylesin. Allah ülkemizi, insanlarımızı, milletimizi, prezidentimizin şınavan eylesin. Hürmetli Rıza müəllim. Bu günleri karşıya karşı durmuşuz biz Orxan'la. Allah Teala onun yerini cennet eylesin. Her bir kahraman bağlarımdır bunların, her bir iqid bağlarımdır bunların, her bir sigirli kahramandır Allah bunlara cennetini eylesin. Bugün bu izdiham Orxan'ın karşısındadır. Atası da karşısındadır, xalq da karşısındadır, aksakal da karşısındadır. Hürmetli Rıza müəllim, buyur bir neçə kəlmə. Rıza Orxan'ın atasısan, buyur. Sağ olun. Aksakal, həmişə bizim yanımızın bizde bir sağ olun. Anlasın sen bir şey bize bir şey ödemiştiniz. Canım bir dakika sükut var. He, o diyeceğim. Sen ne çabuk şey ödeyeceğim. Hürmeti cemaat. Ben Rıza Mellim'e kabaka salmak istedim. Zeren yok. O da bir dedim. Sizden bir karşım var. Sizden bir aksakallı karşım var. Her meşe bu sözü böyle değilim. Orxan balamızın timsalında bir dakikalık sükut bütün şehitlerin hatırasını yad edecek. Çok sağ olun, teşekkür ederim. Buyuruz da merhaba. Buyurun da biliyorsunuz ben hemşe dördünde eksin olmuşam ki kim ise tariflenmesini. Şehitler beraber. Ona göre de ben Orxan hakkında demeyim artık olan ata kimi. Ay bin olur, ayın olur. Bakın bakın sinesindeki ben İslam Balan'dan ailede dedim mi ordunlar. Reşadet ordunu, Azerbaycan bayrağı ordunu. Ve en nihayet o diyeyim ki Orxan Azerbaycan'da 3.277 şahidin biridir. Allah hepsine rahmet eylesin. Harbi senin 173 şahidi dünen onların asabadeli gelmişti. Dedi ki bir neferde itkin varmış. Ben o itkin bilirim. Altı itkinin virüsü koşanda haline elbisedendir. Allah hepsine rahmet eylesin. Amin. 173 silahtan biridir. Ona göre de şahitleri hiç şüphelendirmek olmaz. Bunun özü Allah karşısında da, kendi valideler karşısında da günahdır. Ben o bilirim ki oğlum Azerbaycan zabitiydi, şerefli, and içmişti, her an, her anda sadık kaldı. Bütün zabitler ve askerler kimi. Biliyorsunuz ki harbicilerin askeriye prisiyega dediler üstünde. Her bir anda orada amda deyirler ki lazım olsa öz canımı vatan gönlünde kurban vereceğim. Bak bizim uşaklarımız
bu kurban ötenlerin kurban verdiler. Bir de onu diyeyim ki, vatan ondan ötürdü ki, vatanı koruyan olur. Yoksa o acıca torpağlar, vatan olmaz. Bizim bu şehirlerimizin kanı töküldü, kanla yorulan torpağdan vatan lafımı, vatan emine geldi. Allah şehitlere rahmet eylesin. Amin. Orhan en nemreli hərbi senin, belə deyək ki, həmlə taborunun 7. bölümünün komandiridir. Həmlə sözü verilməkdir, hüzum deməkdir. Bu uşağın o küçük kimi müharibədə 14-də qədər bütün günü hüzumda oldu. Bu hüzumda da sözsüz ki, itkilərimiz olmalıydı. Və onlar getdilər, lakin Qarabağımıza qaytardılar. Ona girdi bütün şehitlere Allah rahmet eylesin. Amin. Amin. Çok sağ olun. Her birine teşekkür ederim. Hürmetli cemaat. Hadi şehit ataları. Hürmetli şehit anaları. Hürmetli müellim ve müellimeler. Çok sağ olun. Teşekkür ederim ki bu boyda bu kadar uşaklara. Siz hamısını şiir hazır ettirmişsiniz ki bu günler Orhan balamızın karşısında. Bu şehirler değilsin. Hem de bu uşaklarımız bilsin ki kahraman kimdir? Torpağı ne canlıdır? Torpağın kadrini nece bilme lazımdır? Hürmetli cemaat, ben çıkışlara yer vereceğim. Bağlarımız görüşü başlayı diyecekler. Söz! Şehit atası, Ceyhun Mellim buyur. Biz şəhid valideynləri çəkdiyimiz dərs çox ağır dərsdir, amma bir o qədər də qürurludur. Qürurludur ona görə ki, bizim balalarımız, döyüşən oğlanlar, şəhid olanlar bütün Azərbaycanın qeyrəti namusu üçün döyüşüblər. Bizim bu gözəl balalarımızın gələcəyi üçün döyüşüblər. Onlar öz canlarını fikirləşməyib, valideynləri fikirləşməyib, bütün xalqı, torpağı, el-obanı fikirləşir. Orxan kimi oğlanların sayəsində bizim qeyrət papağımız başımıza qoyuldu. Dövlətimizin başçısı hansı ölkəyə gedir, geçsin, qürurlə danışır. Çünki qalib bir prezidenti. O da əlbəttə bizim bu döyüşən balalarımızın, qəhrəmanlarımızın sayəsindədir. Veterandır, qazidir, şəhiddir. Şəhiddir hamıya qismət olunur. Bu hamı bizim. Məlum aşağıları sakitləşdirin. Biz də azdan küçdən döyüşmüşük, şəhiddir nəsib olmayıb. Şəhiddir bizim belə gülbalarımıza nəsib olub. Onların yeri cənnətli olsun. Onlar bütün hamının qeyrətini namusunu çəkinlər. Bizim məktəblərdə tələbələrimiz, din institutdakı oxuyanlarımız, bütün Azərbaycan şəhidlərimizi tanımalıdır ki, o oturduqlar kresloda ötürü o şəhidlərə borcudurlar. Dəstə müəllimə dərs deyirsə, sakitliyi var ki dərs deyirlər. İndi bizim alınmış torpaqlarda da dərs keçirlər, institut açılır, cəmaat istirahətə gedir. Bunların əsl səbəbkarı bizim Orxan kimi şəhidlərimizdir. Azərbaycanın fərqi yoxdur, 92-dən üzü bəri, yəni bizim axımız kəsəndən, bizim gördüyümüz 92-dən bəri şəhidlərimiz olub, onların hamısı sayəsindədir. O vaxtı döyüşdələr də, döyüşdür də, torpağımıza girib bayızı getmişdi, Qarabağı görməyən, Qarabağın alınmasında heç başın bu dünyada olmayan balalar, qardaşlar getdilər bizim üçün Qarabağ torpağını aldılar, azad edənlər. Mən bu xalqımıza, bu balalarımızın qanı yerdə qalmamaq üçün şəhidləri unutmamaq lazımdır. Çünki Qarabağın özündə də gedib istirahat edilən, bax indi bir dəqiqə
Qarabağda 30 ildir dədəsinin, babasının qəbrini görməyən adam, ziyarət edə bilməyən adam məhz Orxan kimi şəhidlərimizin sayəsində gedib öz orada yaşayış yerlərində, torbaqlarında balı dədələrini ziyarət elədilər. İl həsrətini çəkdiklərinin, bunların həsrətinə bizim bu balalarımız qanı bağırsını oldu. Bizim neçə dənələr şəhidlərimiz, 92 şəhidləri gəldi, dəfn oldu. Analar, atalar, bacılar, qardaşları gözləri yoldan çəkildi. Bunların hamısının səbəbkarı bu qalib şəhidlərdir. Onlar da şəhid vərqi yoxdur, şəhid hamısı şəhiddir. Amma bir dənə bir şey var ki, bizim balalarımız, bizim bu Orxan kimi qardaşlarımız, oğlanlarımız bizim bu zülümdən, bu bəladan qutardı. Cəmaat başqa ölkələrə gedir, inanırsan ki, adam başını qaldırıb gedə bilmirdi. Amma bu bizim balalarımız sayəsində bizim başımız dişdi, düzü belimiz əyilsə də oğlu sürmək asan işdir. Amma bunlar elə belə dünyanı dəyişmirlər. Bunlar İsrailli bayrağın Qarabağda bayrağı olmasın, bütün Azərbaycandan ötürü, Azərbaycan suverenliyini ötürü öz əziz canlarını verdilər. Şəhidlərdə ötürü çox danışmaq olar. Müharibəndə hər adam başa düşmür. Kim nə qədər vətənsevər olsa da, o topun tüfəngin qabağında olmayan adam müharibənin nə olmasını deyə bilməz. Allah yerlərini cənnət eləsin. Bütün şəhid valideynləri, Rizam əlin başda olmaqla, Allah səbrin versin. Amin. Bunlar həyatdan elə bilə dəyişməyiblər. Bunlar əsl xalqın qeyrətin namusunu çəkən, əsl yaşayanlar. Şəhidlər ölmür, şəhidlər yaşayır. Allah ordumuzu qorusun, ordumuz yurdumuzu qorusun. Biz belə oğlanlarla, Orxan kimi oğlanlarla, fərqi yoxdur, əskərdir, generaldir. Hamısına fəxr edirik, Allah yerlərini cənnət edir. Amin. Çox sağ olun. Şəhid atası, Qalib buyur. Çox sağ olasın, Qalib. Bütün tədbir iştirakçılarını salamlayıram. Hörmətli şəhid valideynlərini, gələn qonaqları, müəllimələri. Xüsusi qeyd eləmək istəyirəm ki, bax bu gözəl gül balaları vətənpərvər ruhda böyüdürlər belə. İndidən o əskər paltarın geyini bəyninə gəlib uşaqlar çox fərəhlidir, qururludur. Allah razı olsun. Amin. Körpə balalardan da, müəllimələrdən də, müəllimlərdən də. Rizam əlim, sizi bu gözəl balıza Allah dönə-dönə, gənə-gənə rəhmət eləsin. Çox sağ olun. Bu bayaq bir söz dedik ki, fərq, bu fərq heç vaxt ola bilməz. Bu istəyir general olsun, istəyir adi əskər olsun. Bunlar hamısı dünyada ən şirin nimət olan canım verib. Bu hacı da gözəl bilər. Yəni Quranda peyğəmbərlərdən sonra yeganə varlıqlardır ki, İsrail Elton da qeyd elədi, şəhidlərdən qeyd olunur. Başqa heç bir yəni kəsdən heç bir peyğəmbərlərlə şəhidlərdən başqa yəni ümumi bir söhbət gedə bilər. Sırf bunlar vurğulanır, şəhidlər və peyğəmbərlər. Yəni bunların yeri çox alidir. Yəni biz bunu dərk eləsək bəlkə də dəl olmaq dərəcəsinə gələrik ki, bunlar necə bir mərtəbədədirlər, hansı bir mərtəbədədirlər. Orxan balamızın timsalında Allah bütün şəhidlərimizə rəhmət eləsin. Valideynlərinə gözüm səbir versin inşallah. Səbr edənlərlə də ki, Allah bir də. İnşallah onun da bəhrəsin, səbr edəriksə görərik. İnşallah. Təşəkkür edirəm. Şəhid atası, namaz buyur. Sağ olun. Yerin cənnət eləsin. Allah səbrinizi versin. Sən şəhətlərimizin məkanını cəmin edilir. Təşəkkür edirəm. Bəli, hər biri qəhrəman olmaq. Rizam əlim, Allah məkanı cəmin edəsin malaqına. Allah dönə-dönə səbrini versin. Çox ağırdır, bəli. Allah bu müəllimlərin də Allah köməyə olsun. Sən mənə olsun. Sağ olsun. Bizləri təkdir olun. Allah razı olsun. Çox çox təşəkkür edirəm. Şahverdi, şəhid atası, bir neçə kəlmə. Salam, Asaqqal, çox sağ olun, qardaş. Hörmətli şəhid ailələri, hörmətli qonaqlar, müəllimlər, şagirdlər. Rıza müəllim, Allah səbrinizi versin. Sübhan qardaşım çox açıqladı şəhidlər barəsində, Orxan barəsində. Çox sözlər dedi. Nə qədər ki, bizim Azərbaycan xalqı yaşır, bu şəhidlər heç vaxt unudulmayacaq. Onlar həmişə bizim qəlbimizdə əbədi olaraq yaşayacaq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Təşəkkür edirəm. Şəhid atası, Natiq buyur. Mən də bütün ziyarət iştirakçıları, hamınızı salamlayıram. Çox sağ olun. Nəbi Orxan, bunlar bizə zəfər yaşadan şəhidlərdir. Bu 3127 gedir nə qədər? 227. Şəhidlər bunlar torpağımızın bütövlüyü uğrunda canlarını fəda edən zəfər şəhidlərdir. Çünki
birinci Qarabağda məndən irəli çıxış eləyən yoldaşlar hamısı qeyd elədim. Biz 11-də şəhidlə vermişdik. Torpaqda, torpaqlarımızın da 20% işğal altında qalmışdı. Ancaq bu şəhidlər hansı ki bəziləri bunların həmin zamanda heç dünyaya gəlməmişdilər. Bu cənab şəhid generalımızın toz hadisələrindən sonra bu vətənpərvərlik, bu coşku ki bu cavanların arasında yaradır. İstəyir peşəkar zabit olsun, əsgər olsun, istərsə də sıravi Azərbaycan vətəndaşı olsun, bu Azərbaycanda bu Ali Baş Komandanın əmrindən sonra dəmir yumruq əl bükləndən sonra bütün Azərbaycan birləşdi. Ordu ilə millət bir oldu. Mən onu özüm şahidiyəm canına, çünki Şahmurad yaralı olan vaxtı mən o bir ay ərzində mən onun canına şahid oldum. Hamı adamın dərdindən halı olmaq istəyirdi. Kimsə görürdü hospitalın qabağında, deyirdi ki, sizin dərdiniz nədir, ola bilsin ki, nəsə kömək edə bilərik. Ona görə də bütün dövlətimizin, dövlətçiliyimizin bütövlüyü uğrunda canım fəda edən qardaşların, şəhidlərimizin hamısının Allah yerin cənnət eləsin, məqamınıza olsun. Amin. Orxan Nəbiyyə başda olmaq şərti ilə Allah mərtəbələrin daha da ali eləsin. Allah dövlətimizi, dövlətçiliyimizi qorusun. Ordumuzu güclü, qüvvətli eləsin. Bu balaca balalar, hərbi vətənpərvər ruhda yetişən balalar, Allah onları sağ eləsin. Bunlar bizim gələcəklərimizdir. Allah bizim də birliyimizi bu valideynlərə səbir versin, birliyimizi əlimizdən almasın. Çox sağ olun. Məllim, Allah ruhun şad eləsin. Amin. Qazi Elvin, yekunlaşdırıram bir neçə gəlmək. Qısam. Allah şəhətdən zəhmət edəsin. Ha, sən deyəm şəhətdən. Qınavın qarşısında baş əyirəm Allah, sizin qarşısında danışmaq çox çətindir. Bu şəhidlərimiz şirin canlarından keçdilər ki, bugünkü gün Azərbaycan hər gün inkişaf edirsə, biz bu şəhidlərimizə borcluyuq. Bu şəhidlərimizin qarşısında həmişə biz borcluyuq. Bugünkü gün balalar onlardan örnək götürüb, onlara şeirlər, mahnılar yazırlarsa, biz şəhid atalarının qarşısında baş əyirik ki, bu cür evladı yetişdirirlər. Və onlar öz canlarından keçdilər ki, bizim birliyimiz, bərabərliyimiz olsun. Allah səhir versin. Təşəkkür edirəm. Şamaxı şəffaflı gəlsinin baş redaktoru mənim yanımdadır. Buyursun Vahid müəllim. Mən də bütün ziyarət sərtiflərini salamlayıram. İlkinizə şəhid ailələri, şəhid atalarını salamlayıram. Onlara Allahdan səbir diləyirəm. Osman qardaşım demişkən, nə qədər ağır olsa da bir o qədər də bilirəm ki, sizin övladlarınız vətən uğrunda, torpaq uğrunda və namus qeyrət uğrunda şəhid olurlar. Ən böyük qürurdur. Bundan məncə ötəri mərtəbə ola bilməz. Allah hər birinizin razı olsun. Çox sağ olun, təşəkkür edirəm. Orxan haqqında həqiqətən çox danışmaq olar. Hansı bir kitaba, bir neçə kitaba sığan deyil. Hər bir rütbəsindən asılı olmayaraq, o əsgərlərlə o qədər gözəl davranmış ki, görmüşük ki, əsgərə komanda verirlər xidmətdəki önə getmək üçün. Amma Orxan şəhidimiz əsgərdən özün önə atırmış ki, əsgəri qoruyurmuş, yəni o adada layiq olur. Bu barədə bizim yazılarımız olur, Rıza müəllim də bilir. İnşallah yaxşı nəticələr də olar. Çünki hər bir şəhidimiz haqqında bizim yazılarımız var. Onlar da adi halda öz qiymətlərini alacaq. Ən əsası odur ki, Allah Tala qarşısında onlar ən ali qiyməti alırlar. Fərq eləmir, siz general olsun, siz əsgər olsun. Çünki onlar hər biri və bu yeni yetişən nəsillərimiz uğrunda, övladlarımız uğrunda şəhid olurlar ki, bugün onlar gözəl ruhda yaşasın, gözəl məkanlarda yaşasın, yəni dinc, müstəqil yaşasınlar. Onlar bu uşaqların uğrunda mübarizə aparıblar, vətən uğrunda mübarizə aparıblar. Mən bir şey diqqətim çəkdi, 20-ci ilə qədər bizim qəzetdə Qarabağın işğalda olan torpaqlarının tarixləri yazılırdı. İndi şükürlər olsun ki, balamızın əlində mən lövhəni görürəm, işğaldan azad olunan torpaqların biri qeyd olunub orada. Bu da biz üçün qürurlu bir şeydir. Bu tarix davam edəcək. Yaxşı mənada qalmalıdır. Allah Allah müəllimlərimizdən də razı olsun ki, bax bu uşaqların hamısının, bu döyüşdə olan qardaşlarımızın, bağlarımızın hamısının vətənpərvər ruhda yetişdiriblər.
onlara birinci Qarabağ haqqında yəqin ki məlumatlar düzgün veriblərmiş ki, o uşaqlar vətənpərvər ruhda yetişiblər ki, qisas ruhda yetişiblər ki, biz şəhidlərimizin birinci Qarabağda olan, şəhid olan şəhidlərimizin özün alacaq, torpaqlarımızı dövlətimizə, xalqımıza əmanət verəcək. Amin. Yəni onlar bütün xalq uğrunda getdilər. Allah yerlərini cənnət eləsin. Amin, amin. Allah hər birinizdən razı olsun. Çox sağ olun, təşəkkür edirəm. Təşəkkürlər razı olsun. Çox sağ olun. Müəllimə, siz hər dəfə bizi ilə bir yerdəsiniz. Siz gəlkən o gün döyülərdən məqədə sağlığını kəsməzi bir də görüm yanımızda. Ona görə də gəl sizə verirəm. Buyurun bir neçə kəlmə, sonra döndürəm uşaqlara. Çox sağ olun. Söz verdiyiniz üçün salamlayıram şəhid ailələrini, kəndin adını, müəllimləri. Biz orada olduq, bizim borcumuzdur olmaq. Allah bu yolu biz üçün açıbsa, qurban Allah, çox şükür. Bir şəhid ailəsinin yanında olmaq bizim borcumuzdur. Şəhid haqqında, şəhidlər haqqında verilən gözəl ətraflı məlumatları eşitmək bizim üçün canlı borcumuzdur. Və biz də öyrənib sizlərdən canlı eşitdik bu məlumatları öz şagirdlərimizə, gənclərə, burada olmayıb, iştirak eləməyib, ürəyi burada olanlara yana çatdırmaq. Allah şəhidlərə rəhmət eləsin. Amin. Ailəsinə səbir versin. Çox sağ olun. Yeri cənnət. Təşəkkür edirəm. Hörmətli bağlarım, nəvələrim, nəticələrim. Sözü sizə verəcəm. Məndən sağda başlayırıq. Buyur. Buyur şeirüdür. Mən şəhidəm, ölməmişəm. Şeirlərdə, qəzəllərdə yaşayıram. Filmlərdə, əsərlərdə, rəsimlərdə yaşayıram. Xalqımın qəhrəmanıyam. Heç zaman unutmuram. Çöllərdə yaşayıram. Buyur. Mən şəhidəm, ölməmişəm. Qarabağın dağlarında çiçək olub açıram. Mən şəhidəm, o ölməmişəm. Günəş kimi vətənimin sabahına parlaq ışıq saçıram mən. Buyur bala. Sən. Nə qədər ürəkdən ağlasam oğlum, gözümün yaşını silməyəcəksən. Ananla bərabər gəlirik oğlum, yaxşı ki bunları görməyəcəksən. Buyur. Mən şəhidəm, ölməmişəm. Şəhidlər ölməzdir axı. Dönüb vətən torpağıma, torpağıma qarışmışam. Sarılaraq bayrağıma, bayrağıma qarışmışam. Mən şəhidəm, ölməmişəm. Külək olub qarışmışam. Vətənimin havasına cismim köçüb bu həyatdan. Şirin bir xəyala dönüb. Kim ki məni arzulayır tez gəlirəm yuxusuna. Mən şəhidəm, ölməmişəm. Mən şəhidəm, ölməmişəm. Şəhidliyə ocalmışam, yerim cənnət. Nə olsun ki, cismim köçüb bu dünyadan. Nə qədər ki, var bu millət, nə qədər ki, var bu dövlət. Necə ki, haqqı o şəhidinə hürmət, demək ki, unudulmamışam. Demək ki, hələ yaşayıram. Təşəkkür edirəm, buyur bizim. Odun hər ikisi,
Çok sağ olun. Koparmayın şehit adlı yaramı. Düşmanlar duymasın bu feryadımı. Bilmirəm sevinim ya ağlayım mı? Adım tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Ay ana, saçını dərddən alardma. Gəlib gedənlərdən oğlunu sorma. Bəxtim qara deyib yanma, alışma. Adım tarixlərə yazdı şəhidlər. Candan şirin, deyin nə var? Şirin candan keçdi, vətən üçün onlar. Əlbət yaşayacaq belə oğullar. Adını tarixə yazdı şəhidlər. Vətənin köməyə ehtiyacında, yetdilər imdada dar ayağında. Qanların tökdülər torpaq uğrunda. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Şəhidlik adını ucuz tutmayın. Öldülər sözünü dilə almayın. Onlar yaşayırlar, sizi unutmayın. Adın tarixlərə yazdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Haqqın dərgahına qalxdı şəhidlər. Hər zaman yolunda hazır. Qisas alınacaq əvvəl yaxır. Yalnız bir təsəlli ürəyə açır. Var belə oğullar, olar şəhidlər. Ata, evə gəlirəm. Həyətin bütün kəndə sal haray. Həyətin qapısını açıq saxla taybatay. Divardakı bayrağı biraz da qaldır göyə. Nəqləksi bəzzə gətirsin, hər təpəni, hər dağı. Sən də biraz möhkəm ol, qurban olum, qəm yemə. Amandır bu xəbəri, anama birdən demə. O dözməz bu xəbərə, kimsə qəfildən desə, ona görə sən özün de necəsə. Salam ata bu da mən, görüşmürdük haçandı, quzu balam dediyin. İndi bir qəhrəmandı. Xalqımız mərtliyindən hələ çox danışacaq. Eşitdikcə kədərin sevincə qarışacaq. Eşitdikcə kədərin sevincə qarışacaq. Əlvida bütün evin yükünü çəkən adam. Bir oğul tabuduna gücü yetməyən atam. Bir oğul tabuduna gücü yetməyən atam. Buyur. Canımı sənə verərdim oğlum. Bu sənə acıqdır, dinləmədirsən. Qoyulur üstünə abidə oğlum. Sən artıq bunları bilməyəcəksən. Var, varsa varam, varsa buyurun. Ey şəhid vətəni qorumaq üçün, düşmən cülləsinə sikər oldun sən. Qanınla xatirə qızaraq bu gün, bizlərə eylədin əmanət vətən. Ey şəhid, vicidlik dastanı yazdın. Tarixə şəhidlik mühürünü vurdun. Düşmanın yazdığını qanında qoydun. Torpağın adını sən vətən qoydun. Ey şəhid, qarşında baş eğirik biz. Sönmüş ocaqlara ruh verdin yenə. Sahibsiz, yersiz qəbirlərimiz əsarətdən çıxıb döndü vətənə. Təşəkkür edirəm. Buyur. Ana 18 böyük doğdun, vətən 18 ay, qoruya bilmədi, hər gün hər cəkə gözlədi yolu. Oğul bir daha dönə bilmədi. Neçə evin çırağı söndü, çox körpə atasını görə bilmədi. Ananın həyatı zülmətə döndü, oğul bir daha dönə bilmədi. Bunu bilirəm ki, bir daha oğlum, qapıdan içəri girməyəcəksən. Adın yayılıbdır ellərə oğlum, bir də evimizə gəlməyəcəksən. Etdin himcimi, qırdın ağ dərədən neçə tilsimi, məhv etdin düşməni qəhrəman kimi, vətən üçün ortaya qoydun can Orxan, qəhrəman döyüşdü qəhrəman Orxan. Neçə qız ağladı, oğlan ağladı, Əmirxan ağladı, Kamran ağladı, Qurtdəpə ağladı, Şirvan ağladı, etdin göz yaşımızı selleysan Orxan, qəhrəman döyüşdü, qəhrəman Orxan. Çox təşəkkür edirəm. Buyur. Ey şəhid vətənlə, ey şəhid vətənlə qurban olaraq, qanınla adını yazdın üstünə, indi dağlanıb üstündə bayraq, odlu salamını çatdırır sənə. İndi Zəhrə və Ayşu şəhidimiz Orxan Nəbiyev haqqında məlumat verir. Azərbaycanın
olmaz ki, orada şehit məzarı olmasın. Ya bu şehit məzarları hər birimizin an yeri. Halka millet yolunda canına çıkan ikidlerden biri de Leytan Nəbiyyəlxan Rıza oldu. 10 yıl ki yan var, 1995-ci ildə Şamaxı rayonunun Kütəbə şəhərdə aldım olmuşdur. 2001-2013-cü ildə Kütəbə şəhərdə təhsil almışdır. 2012-2014-cü ildə Atlı Şamaxı kiyamında Azərbaycan Ədəbiyyat Yanlığının ixtisası üzərə ayı təhsilə yerdir. Ayı təhsilini başa vurduqda 2014-2017-ci ildə Azərbaycan Silahlı Qüvvələrinin Cəlilabad rayonunda yerləşən en sayda hərbi hissələrinin keşfiyyatçı olaraq müddətdə həqiqi hərbi hissələrdəki yapıqmaqını bitirdikdən sonra silahlı qurbələrdə çarlıq təlimlərdə iştirak edib. Təlimləri bitirdikdən sonra ASG'nin Mincəsevir şəhərindəki en sayı hərbi hissədə Leyinlər çıxmasında xidmətə başlamışdır. 27 sentyabr 2022-ci ildə geniş miqyaslı erməni silahlı qurbələrinə qarşı təxribatına cavab olaraq döyüşlərdə iştirak etmişdir. 14 oktyabr 2020-ci ildə Suqovşan azad olunması döyüşlərində iştirak edəndə silah ve güldəsi nəticəsində şəhid olmuşdur. Şamaxı rayonunun Kütəbə kənd qəbristanlığında dəfn edilmişdir. Azərbaycanın ərazi bütövlüyünün bərpa edilməsi uğurda döyüşdə savaşdığı üçün və qarşı qoyulan qarşı borcunu şərəfə yerinə yetirdiyi üçün Azərbaycan bayrağı ordeninə layiq görülmüşdür. Azərbaycan prezidentinin sərəncamlarına əsasən döyüşdə Suqovşan azad olunmasında döyüşlərdə iştirak etdiyinə və döyüşdə fərqləndiyinə görə medallara təbrik olunmuşdur. Allah şəhidlərinizə rəhmət eləsin. Təşəkkür edirəm. Var mı yenə dərdi? Çox sağ olun. Təşəkkür edirəm sizə, sizi hazırlayan müəllimə və müəllimiyə. Hər birinə təşəkkür edirəm. Bura saxlara təşəkkürümü çatdırıram sizə. Hörmətli Yeganə xanım, bir neçə kəlmə bunlardan sonra sizin danışmağınıza məsləhət verirəm. Buyurun. Dərəl yoxdur, siz gururlu olmalısınız ki, bu, görürsünüz, bunlar maşallahlar ki, bizim bağlarımızdır. Kökünləşdirdin, müəllimələrdən bəlkə kimsə danışmaq istəyən olar. Buyurun, uşaqların üstündə zəhmətiniz var. Təşəkkür edirəm, çox sağ olun. Bu izdiham hamımıza gurur verdi. Bu kəndin cəmaatı, bu kəndin müəllimələri, şəhid ataları. Şəhid anaları, hər birinizə təşəkkür edirəm. Hörmətli hacı, qısa, sonra mən sizə gedəcəm, duvarını mənsiz vermək. Qısa nə deyirsən, denən? Çıxı belə. Çıxışlar çox oldu, ona görə mən biraz qısa eləyəcəm, təbiidir. Allah Teala Quranımıza buyurur ki, Bismillahirrahmanirrahim. Şəhidlər Allah yolunda, torpaq yolunda, vətən yolunda canını fəda verən hər bir insan şəhid sayılır və onlara ölü demeyin. Onlar Allah dərgahında diridirlər, ruzlar yiyirlər. Və diriliyin həm də sübut ona görə olur ki, bax bu löfənin üstündəki yazdım şəhid Leytenant Nəbiyev Orxan Rıza olur. Allah rəhmət eləsin. Amma onu gün saralsa, yağış yusa, belə, o yaddaşımızdadır. Vacib deyir ki, harası yazılsın. Adı bir insanı yazarlar. Adam var ki, öləndə onun adını daşa yazırlar. Adam var, yaddaşa yazılır. Bax o şəhidlər bizim yaddaşımızdadır. Ta ki biz dünyamızı dəyişərkən, bizdən sonra gələn nəsillərin də yaddaşına köçürməliyik. Bu günləri sağ olsun müəllimələr, yaxşı iştirak edənlər, onların da borcudur və evdə valideynin də borcudur ki, şəhadət haqqında danışırlar. Şəhadət elə bir şeydir ki, onu Allah istəyər və Allah yanında məqamdır. Mən bir çövrəldici bir söz, biraz ilə çövrəyəm də, Subhan qardaşımız və bütün o şəhid atalarının, o gül balalarının qarşısında, ruhlar qarşısında mən başlayıram. Dedi bizim belimiz düşürsə də başımız ucadır. Allah həmişə başları uca eləsin. Allah rəhmət eləsin. Allah ruhlarını şad eləsin inşallah. Hamımız istəyərik ki, şəxsə məzun istəyərik ki, hamımız öləcək. Allah məni də şəhid aparsın dünyadan. Şəhidi böyük məqamdır. Az çox Quran bizə bunu başa salır. Allah yenə şəhidlərimizə rəhmət eləsin. Bu təşkilatlara Allah Teala kömək olsun inşallah ki, bu günlər havaya baxmadan. Çünki onlar Zeyfin qardaşım buyurdu ki, indi burada bu cür hava adama qarılıb, boranlı bir vaxtlarda onlar səhərə qədər yatmamış. Çox sağ olun, hacı, təşəkkür edirəm. Allah ruhlar qarşısına. Amin. Baş əhəli Allah rəhmət eləsin. Sağ olun. Hörmətli cəmaat. Əziz. Bu kəndin cəmaatı. Allah səbri versin. Allah
Çok sağ olun, sağ olun. Allah sizden razı olsun. Sağ olun. Şehadet kardeş. Haradasan sen bu. Hayır yok, şehadet taşan böyle. Danışanları burada almışsın. Yerim cennet yerim kardeş. Allah sen bizim olsun. Bağlandı salamat edersin hürmetli şehadetleri. Hürmetli bu Kurtepe cemaati. Hemşe bu kişinin kapısına, Rıza Mellim kapısına şartlığa gelesiniz. Allah Teala bir didirli hatimle Azerbaycan halkını hoşbaht eylesin. Ne iş görürük, ne inirük, hara gedirük, ne cür toy edirük hem babalarımızı bak. Bu karşısında durduğun babalarımızın sayesindedir. Ağlı başkomandan İlham Aliyev cenablarının sayesindedir. Nehrivan Hanım'ın sayesindedir. Allah Azerbaycan halkını hoşbaht eylesin. Allah bütün Şamaha cemaatini hoşbaht eylesin. Allah Kurtepe cemaatini hoşbaht eylesin. Orhan Balam'ın sayesinde. Her birinize teşekkür ederim. Her birinize minnettarlık ederim bir aksakal olarak. Sizin aksakalınız olarak her birinize öz teşekkür minnettarlık. Bak bu günleri bu izdihamı siz yarattınız. Bu günleri bu cemaati, bu bağlarımı, bu bağların her birisi 10 tane demek olan ki adamdır. Burada bak min adam var bak bunların sayesinde. Allah Teala'dan hoş gün. Hoş arzı, hoş bahtı arzı ederim hürmetli cemaat. Verdim oraya. Biz tabi de ilde bir de üç defa ziyaret edilir mukaddes mezarı. Ama bu defa cemaatı ben şahit olmuşum. Bu defa gelende zammerinde şahit edilir. Cemaatı buradaydı, içeride gördük. Cemaati ziyaret edilir, Allah bu cemaati var. Amin. Sürpriz sürpriz her güzel bir kahrama yetiştirdik. Amin. Allah size var. Fatiha. Bismillahirrahmanirrahim. Elhamdülillahirrahmanirrahim. Errahmanirrahim. Malik yevmiddin. إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم هر بيرده بير تشكرم وار هر بيرده بير سوزم وار